أخشامو صغير يمال سوار مندين Neyi Xaş olsa yaxşı olar. Kəsə də yanına sabzal olsun. Biraz da sirkə. Sən çasıbsan? Mındarım birəm, acından öldü. Mənə yemək verin. Vermirsə çıxıb gecəm oradan. Biraz tez. Vermirsən. Mən gedim onda o yanda oturub yiyəcəm. Tırırt. Mənə yemək vermədilər. Nə yeməyi? Öndəsin ağzımı sən, hə? Ölüləm ağzından, xaş istəyirəm. Sirkin əzadla. Sən... Ha, deyə?